Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Laçın Xankəndi yolunun başlanğıcında sərhəd buraxılış məntəqəsinin qurulması bir çox problemlerin həllinə çarə olacaq. Bu yolla ölkə ərazisinə giriş-çıxış dövlət qurumlarımızın nəzarəti altında həyata keçiriləcək. Bu da xüsusilə Xankəndində yuva salan separatçı üzvlərinin zərərsizləşdirilməsi baxımından mühüm addım deməkdir. Bu vəziyyətdə Xankəndindən heç bir yerə qaçmaq imkanı olmayan quldurbaşı Arayik Arturyanın Qarabağdan Ermənistana keçmək istəyərkən həbs olunması daha tez reallaşa bilər.